Heç zət bilinmir. Adi daşlardan qoyulub üzərində. Tez-tez silinir. Vəhabilərin əqidəsinə əsasən qəbir gələ bilinməsin. Yəni ipi batmalıdır. Nə üzərində bir nömrə var, nə bir ad var, heç zət bilinmir. Amma bu tərəfdə isə Dəqiq qəbirstanın bu tərəfində. Bu qəbirlər ki, qəşəng səliqə ilə düzülüb, hamısı nömrəli, nömrələnmiş qəbirlərdir ki, Səud ailəsinin ən yaxın adamlarının qəbirləridir. Qəbrin böyründə bu nömrəni də görürsünüz. Onu müşahidə edirsiniz. Arkadaşlar bu kodları qoyublar, yəni məcburdular. Bu da onu göstərir ki, özləri öz əqidələrinə qarşı çıxırlar. Məcburdur ki, qəbirləri bilindirsinlər.